bir ömür yaşadı öz biçimində. Həsətdən, qəzəbdən, nifrətdən ayrı, dərdini çəkərdi müdam içində qohumdan, qardaşdan, külfətdən ayrı. Halal yaşamağı seçdi dünyadan, özünü tapmışdı dərd sərində, ahirət evinə köçdü dünyadan, Quran-ı Kərimin ayələrində. Durub ha cəzələ ki, uzaq keçmişi, o ömür yaşadı xətərsiz oldu, Allah kəlamını əğz edən kişi, şeytan əməlindən xəbərsiz oldu. İstərəm ki, ölüm dadına çatım, sükunətin məzar beşiğindədir, qəbrinin başında daşlaşan atam, qazma daxmasının keşiğindədir. İnildərəm yana yana, ya töhmətlə, ya dağına, qucağına al ayana, yorulmuşam. Hədəf çox, qırmam bir atım, təpərdən düşüb boz atım, bir layla çal biraz yatım, yorulmuşam. De açılıb hansı baxır, başıma od alov yağır, döşcüyürəm yüküm ağır, yorulmuşam. Dünyamız həmən həməndir, yollarımız duman çəndir, hökm eylə nəhrməndir, yorulmuşam, yorulmuşam, yorulmuşam.